Mən Həsən Aydın, ekskluziv olaraq mahnımı For Baku WS saytı üçün təqdim edirəm. Roma 70 Baxanlar deyir bu nə canandı, nə bomba şeydi. Ala buna qızdır, buna ceyrandı, nə bomba şeydi. Ala buna qızdır, buna ceyrandı, nə bomba şeydi. Baxanlar deyir bu nə canandı, nə bomba şeydi. Ala buna qızdır, buna ceyrandı, nə bomba şeydi. Ala buna qızdır, buna ceyrandı, nə bomba şeydi. Munda olan gözellik salıb çox oğlanı dərdə. Yola çıxanda düşür arxasıcə 5-10 nəfərdə. Mini yufka geyib o yan bu yana gezir şəhərdə. Azərbaycan ona heyrandı, nə bomba şeydi. Azərbaycan ona heyrandı, nə bomba şeydi. Baxanlar deyir bu nə canandı, nə bomba şeydi. Ala bu nə qızdır, bu nə ceyrandı, nə bomba şeydi. Ala bu nə qızdır, bu nə ceyrandı, nə bomba şeydi. Alıp bir dana partlama şalvarı keçirdi bayağına. Qaqaş bilmirəm bu gözəl düşüb neyin marağına. Bu cür gözəl qız götürün can gözünün qabağına. Bax buna fürsətdi bu imkandı, nə bomba şeydi. Bax buna fürsətdi bu imkandı, nə bomba şeydi. Baxanlar deyir buna canandı, nə bomba şeydi. Ala buna qızdır, buna ceyrandı, nə bomba şeydi. Ala buna qızdır, buna ceyrandı, nə bomba şeydi. Gezir adam ayrı hal verir. Biri çıxır qabağına maşından, biri siqnal verir. Hələ olan da xoşuna gəlmir, amına atval verir. Görən kimin dərdi nə dərmandı, nə bomba şeydi. Görən kimin dərdi nə dərmandı, nə bomba şeydi. Baxanlar deyir bu nə canandı, nə bomba şeydi. Ala bu nə qızdır, bu nə ceyrandı, nə bomba şeydi. Ala bu nə qızdır, bu nə ceyrandı, nə bomba şeydi. Yaxınlaşım düşmür imkan ələ. Soruşsam deyər yaşım 19 olmayıb hələ. İnanmıram mən bu gözəllikdə qız olsun bələ. Bir vidi var canlar alan candı, nə bomba şeydi. Bir vidi var canlar alan candı, nə bomba şeydi. Baxanlar deyir buna canandı, nə bomba şeydi. Ala buna qızdır, buna ceyrandı, nə bomba şeydi. Ala buna qızdır, buna ceyrandı, nə bomba şeydi. Forbaku.ws var cazibədar görsənir. Cəlb eləyir özünə məni bir ixtiyar görsənir. Baxıram arxadan ona hər şey neyi var görsənir.
figura 60'dı 90'dı ne bomba şeydi. Figura 60'dı 90'dı ne bomba şeydi. Bakanlar deyir bu ne canandı ne bomba şeydi. Ala buna kızdır bu ne ceyrandı ne bomba şeydi. Ala buna kızdır bu ne ceyrandı ne bomba şeydi. Gözəlliyində tapmırıq qəbahət Baxıb ona Salman ilə Həsən yazdı həkayət Buna nə deyirsən, nə yazırsan, eyləmir kifayət Gözəllik nə can belə qurbandı, nə bomba şeydi Gözəllik nə can belə qurbandı, nə bomba şeydi Baxanlar deyir, buna canandı, nə bomba şeydi Ala buna qızdır, buna ceyrandı, nə bomba şeydi Ala buna qızdır, buna ceyrandı, nə bomba şeydi Roma 79 Production təqdim edir.